Ötən gün ərzində törəd edilmiş 105 cinayətin üstü polis əməkdaşları tərəfindən isti izlərlə açılıb. Axtarışda olduğuna görə 81 nəfər saxlanılaraq aidiyyəti üzrə təhvil verilib. Əməliyyat axtarış tədbirləri ilə narkotiklərlə əlaqəli 36, silah-sursatla bağlı 4 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 66 nəfər saxlanılıb. Mingəçevirdə şəhid anasının mobil telefonunu və pul qabısını oğurlayan şəxs tutulub. Mingəçevir şəhərində yerləşən Şəhidlər xiyabanından iki şəhid övladının məzarlarına ziyarətə gələn ananın mobil telefonunu və pul qabısının naməlum şəxs tərəfindən oğurlanması barədə polis şöbəsinə məlumat daxil olub. Polis əməkdaşları tərəfindən keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində oğurluğu törədən şəxsin əvvəllərdə bir neçə dəfə məhkum olunmuş şəhər sakini olduğu müəyyən edilib. O şübhəli şəxs qismində saxlanılıb və üzərində şəxsi axtarış keçirilən zaman külli miqdarda narkotik vasitə heroin aşkarlanaraq götürülüb. Araşdırma zamanı onun oğurluğu törətdikdən sonra mobil telefonu şəhər ərazisində yerləşən yarım tikilidə gizlətdiyi, pulqabını isə küçəyə atdığı məlum olub. Davam etdirilən tədbirlərlə həmin əşyalar da maddi sübut kimi götürülüb. Faktla bağlı şəhər polis şöbəsində cinayət işi başlanılıb, həmin şəxsin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir.